Jirinovski birinci dəfə demişdi ki, təsəvvür edin, təhqirə baxın, demişdi ki, Azərbaycanda ən varlı, yox, özür istəyirəm, dünyada ən varlı çoban. Və mən demirəm kim tutmuş nəzərdə. Onun 8 milyon qoyunu var. Bu sözü deyəndə mən yox idim Azərbaycanda, mən xaricdə idim. Mən bu məsələdən xəbər tutdum 7-8 aydan sonra. Cavab vermək gec idi artıq. Buna deyə daldan atlanmaq topuğa dəyər. Üstünə ötüb bunu 3-4 il, Jirinovski bir də dedi ki, Azərbaycanda bu dəfə 9 milyon qoyun var. Yenə bir adam heç nə demədi buna. Bir kişi tapmadı özündə kişilik ki, kişi yox yiyənlər. Demədilər ki, axı biz qoyun deyilik. Təsəvvür edirsiniz. Və bu qoyun deyəndən sonra bu gəldi Azərbaycana. Bunu qarşıladılar Gülçisəhlə. Apardılar bu adamı deməli, restorana, girirdilər, içirdilər. Qoyun ətindən kebab verdilər buna. Bu da pəhpəhlə yedi. Ondan sonra nə oldu? Cibinə pul da qoydular, hədiyə də qoydular, bunu geri qaytardılar. Jirinovski fikirləşdi ki, bu qoyun sözü bunların xoşuna gəldi deyəsən. Mən nə istəyəm deyə bilərəm. Təsəvvür edirsən, bu dəfə də prezidentə barmaq silkələdi. Daha nəyə nəməldi bundan artıq ki, millət ayılsın. Dedi ki, mənim əsgərlərimə kəz baxsan, mən bir sənə qararam, özə sənlə danışırdı. Əgər mənim deputatlarım buna dözürlərsə, mən bilmirəm, prezident bunların harasına arxayındır. Bunlar kim də cavab verə bilmirlər. Bəli, mən tapdım özümə cəsarət. Dedim ki, saat yoxa, mən heç vaxt heç kim qabağından qaçmamışam. Hamının cavabını vaxtında vermişəm mən. Dediyim ki, gəldi Azərbaycana, yedi işli pulla qoydular cibinə, bu getdi. Amma təsəvvür eləyin ki, Pozner bir dənə sözləmişdi Gürcü xalqına. Bu Gürcülər bütün həmin gecəni Mehmanxanada bunu qovdular, iti qovan kim Pozneri. Mənim millətimdə olmadı o cəsarət. Bilirsiniz nəyə görə? Dəyənək gücünə saxlamışsınız bu rejimi. Dəyənək gücünə. Üç nəfər gedib Jirinovskini təhqir eləsin, dərhal bunu döyərdilər. Jirinovski dedi ki, bəli, çox gözəl. Hətta bundan sonra, çıxışından sonra dedi ki, Azərbaycanın 460 rus məktəbi açılıb. Heç yanda belə vəziyyət yoxdur. Azərbaycanın rus dilində belə hörmət eləyirlər. Bizim evimiz yıxan budur. Köləliyimizdir. Köləliyimizdir bizim. Və nəyə görə Jirinovski bura gəldi, bir adam buna heç nə demədi. Həmən qoyun dediyi adamlar bunu qarşıladılar. Bundan böyük təhqir mənağıma gətirmirəm. Bu biabırçılıqdır. Bu rus məktəblərinin çoxalmasına biz fəxr eləyirik. Və siz təsəvvür edin ki, bu barmaq silkələmək məsələsi ki var, Jirinovski dedi. Və bizi üç hərfə də göndərdi. Mən demirəm də, deyir, Paşlifsiyani, üç hərf. Bunu deyir, Paşlifsiyani, Suudi Fars törtöklüntüsü, mənim milləti, mənim dəstəkləyənlərin 3% deyir ki, yaxşı edib söyüb, gəlib milləti söyməyəydi, özünü söyüydü. O bəyəm demişdi ki, millətin bəzi adamlarını söymürəm, bəzilərini söyürəm. Bunu deyənlər ağla hara veriblər, nə düşünürlər? Axı bu deməyib ki, Jirinovski, deyib ki, başda bütününü götürüb ölkəni deyib ki, bütün Azərbaycan deyib, qoyundur. O bunu deyib. O deyib ki, bəzilərini mən çıxıram, bəzilərini qoyun sayıram, bəzilərini yox. Bunu mən irad tutanlar sabahlarını artırsınlar. Nə danışdılar, özləri də bilmirlər. Hər şeydən çıxıb biri qalıb mənim o donuz deməyim, təhqirmə millətin. Təsəvvür edin ki, bu millətə qoyun dedilər, bu millət bunu uddu, bundan barışdı. Barmaq silkələdi, yenə heç nə demədilər, düşdülər mənim üstümə ki, sən niyə buna donuz demirsən?